Bugün sizlərə 19 sot yarım da belə bir bağ evi təqdim edirəm dəyərli izləyicilər. Yerləşmə yeri hardadır? Vişnovka 2 bağlarında. Köhnə bir bağ evidir hörmətli izləyicilər. Belə bir geniş həyəti var. Bax hal-hazırda həyətyan sahəsindəyik. Ümumilikdə 19.5 sotun içərisindədir. 19 sot yarımdır. Hal-hazırda yəni bağ evində yaşayış yoxdur, çoxdandır yaşayış yoxdur. Sənəd kupçadır, paket evin də, torpağın da xüsusi mülkiyyət çıxarışıdır. Sol hissəsi belə bir geniş ərazidir. Sağ hissəsi də. Prosta bağa baxılmır yəni bu vəziyyətdə dəyərli izləyicilərim, çoxdan yaşayış yoxdur. Onu da qeyd edirəm ki, torpaq ayrıca satılır bax bu hissədən. 8 sot 20 satıla bilir, bölünüb, yəni satıla bilər. Qiyməti 45 min manatdır. Bunu digər videoda qeyd eləmişdim. Deməli, 45 min manata 8 sot 20 ilə də satıla bilər. Əgər istəsəz ümumi də satıla bilər 19 sot yarımdan. Deməli, bu hissədə sağda belə bir baseyn mövcuddur. Evin hal-hazırda içərisinə girə bilmirik, çünki açar yoxdur belə deyək. Ancaq evin yəni təmirə ehtiyacı var. Yəni köhnə təmirli bağ evidir. Burada belə bir hovuzudur. Dəyərli izləyicilər, bax gördüyünüz kimi. Orada belə bir tikilisi mövcuddur. Bu hissədə də belə bir tikilisi var və içərisində bağlı hovuz var. Yəni buradan göstərə bilərəm sizə. Burada belə bir digər bir hovuzu mövcuddur. Keçən indi evin ön hissəsini təqdim edeyim sizə. Burada da qarajı var. Qiymət də belə bir maraqlı qiymətdir belə deyək. Bax burada qarajdır. Göstərim. Belə bir geniş qarajdır. Həyətdə də ümumi göstərim. Belə bir ev özü də deməli köhnə tikili evlərdəndir. Bura podval hissəsidir, hündür podval var. Yerdən kürsülüdür. Yəni gördüyünüz necə daş hündürdədir. Bura belə bir plaşatkasıdır. Mən buradan belə təqdim edeyim sizə. Köhnə tikili bağ evi dəyərli izləyicilər, təmirə ehtiyacı var. Qiymət nə? Qiymət 110 min manat. 19 sot 0.5 sotun içində. Paket kupçalı bağ evidir. Vişnovka 2 bağlarında. Qazı, suyu, işığı hamısı daimi var. Yaxınlığında, düz qapısının ağzında. İşığın sayğacına qədər mövcuddur. Deməli, əgər istəyən olan klientlər 8 sot 20 də verilə bilər. Təkrar etdiyim kimi. O qiyməti olacaq 45 min manat. Əgər ümumi istəsəz 110 min manat. 19 sot yarımda. Əlaqə nömrəmiz aşağıda və bio hissəsində mövcuddur. Siz də öz bağ evinizi, evinizi satırsınızsa bizlə əlaqə saxlayın. Tam ödənişsiz çəkilişini eləyin inşallah. Sağ olun, salamat qalın.